Arazda 15-in gücü. Cəmi 5 gün davam edəcək 15-in gücü kampaniyası başlayıb. 15 manatlıq alış-veriş et, 15 məhsulu möhtəşəm endirimlə al. Hər birini endirimli qiymətlərlə ala bilərlər. Yurdumuzun doğma marketi Araz supermarketlər şəbəkəsi 15 illiyinə özəl olaraq Arazda 15-in gücü kampaniyasına start verib. Kampaniya çərçivəsində 15 manatlıq və yuxarı alış-verişlərdə seçilmiş 15 məhsulu möhtəşəm endirimlərlə əldə edə biləcəksiniz. Yurdumuzun doğma marketi Araz supermarketlər şəbəkəsində cəmi 5 gün davam edəcək 15-in gücü kampaniyası başlayıb. Bu kampaniya çərçivəsində 15 manatlıq və üzəri alış-veriş edən müştərilərimizə 15 seçilmiş məhsul möhtəşəm endirimli qiymətlərlə təqdim olunur. Eyni zamanda onu da qeyd etmək lazımdır ki, kampaniya şərtlərinə əsasən heç bir məhdudiyyət yoxdur. Yəni müştərilərimiz 15 seçilmiş məhsuldan hər birini endirimli qiymətlərlə ala bilərlər. Kampaniya çərçivəsində 1 kiloqramlıq 82,5 faizlik Maloşni Mir Qaradin kərə yağı 14 manat 99 qəpiyə, 1 litrlik Divo qarğıdalı yağı 6 manat 25 qəpiyə, kartovun 1 kiloqramı 89 qəpiyə, Murkot mandarinin 1 kiloqramı isə 1 manat 89 qəpiyə əldə edə bilərsiniz. Həmçinin 15 manatlıq alış-verişdə giləzi təzə toyuğunun kiloqramını 3 manat 99 qəpiyə, 5 kiloqramlıq Ariel yuyucu tozu 14 manat 99 qəpiyə, 360 millilik Head and Shoulders şampununu isə 5 manat 99 qəpiyə ala bilərsiniz. Onu da deyək ki, Arazda yüksək keyfiyyətli Belarus məhsulları geniş çeşidlərlə və münasib qiymətlərlə müştərilərə təqdim olunur. Kərə yağları, xamalar, südlər, qaymaqlar, yoğurtlar və zəngin pendir növləri 100% təbii inək südündən hazırlanır. Məhsulları əldə etməyə tələsin. Siz harda, Araz orada.